Programımızda kaldığımız yerden devam ediyoruz. Sağlığın sağlığı bölümüne bakayın. Günün özel bizim çündüktə riyada bax, nə hazırlıq. Giraydan vətanam, Giraydan Türkmən millətimizə Giraydan. İsədəki arkadaşlar, dəyərlı millətimiz Giraydan vətanam proqramında Sağlıq bölümündə bu gün qonum olacaqdı bir özəl bir konudur. E, o daha saç tərkibi bayazlar oları onunla əlaqəsi var sink mədənidən. Bunları biz açıqlayacağıq. E bugün e, sağlık bölümünde. Gəlağın ilk yerə baxaq. Saçın bayazları nəyən olar? Təbii ki bu normal bir şeydir. Ömür boyuca, ömrün bir fətrəsində, e böyüklükdə, e, ayk vəzla müaddel il yaşından fəzla olar. Ola bilər bəzən də daha erkən olsun. Qoy e, deyin 45 yaşından daha erkəndə ola bilər, 40 yaşından da olsun. Bu normal bir şəkildə. E, Nədən olar? Bu Milanosayt ki bu rəngi verir saça. Ola bilər bu azlaşdır azlaşdır ömür keçərkən bu azlaşdır az az olanda bay saçlar olanda tam, tam o maddəki o xəliyyə bu saçın basalasındadır ki bu rəngi verir özünə qalmaz saçlar bayaz olar. O üzrə bu normal bir şeydir. Ömür boyu yaşlıqca e, bu bayaz saçlar çıxsan. Amma ola bilər bəzən e, genetik bir e, durum var. Ola bilər bəlkə 25 yaşından olsun, 35 yaşından nədir olar genetiklərində ailədə var. Özlərindən e, bu milanositlər azdılar saçın basılmasından. E, o üzrə erkən-erkən bu bayazlar çıxar üzündən. Mənim qonum nədir? Çox diləsətler araşdırdım, çox bahəsler araşdırdım. Zink maddəsi çox-çox duydu özün bağımsız, mana asistemə bağımsızlıq sistemini gücləndirmək üçün. Am bu gün qonuşduğumuz durum bambaşqadır. O da zink maddəsi siz duydu ki, duyduğunuz özü çox əlaqəsi var. Bahatlar göstərdi, diləsətler göstərdi, azaldırmaq üçün bu saçın boyazlıqları nə şəkildə zenk maddesi girer DNA DNA'nın işine DNA'da her hücrede var her e, hücrenin de protein var. Bu iki yere işine, işine katışır. Kat, e, katlan da bunun işine DNA olsun ya da e, proteinler olsun ki xəliyyədədir. Tabii ki bunu e, çabalattırır, işlətdirir, e, azlaştırmağın da duru Ne şekilde biz deyitik melanosayt var, her e, basalanın dibinde var. olar ki re, saçın renginden mesulde. Gelir zinc maddesi ki iş, iş yapar bu, bu e, saçın basalasında. İlk önce dienin ən işinə qatıldı. O üzrə ən kimi bir xəliyələr e, e, görsədə ən kimi bir xəliyələr intecidən o şəkildə qoyul saçlar boyaz maddəsi e, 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 öz normal e, rəngin Əgər e, sizsin özü e, normal rəngin olsun. Kinci işin adını nə olmuşsa, oradakı yardımçıdır. Bu milarnositlər ölsün, onu fəklərlə ən müdaddət eksə də var. O o zədən e, zink e, testi yapmaq endidim, yağın yani de testi zink də üz etmək cəndə çox əhəmlidir. Hər zaman E, biz e, alma, almayağın zinki mənə sistemin quvətlandırmaq üçün amma başqa faydaları da var. E, bu şəkildə saçın boyazların azaldırmaq üçün araşdırdığım diqqətlər onu göstərtdi. Nə də var zink e, etlərdə var, qırmızı etlərdə var, toyuqlarda var əm tərəvəzləri də var. Xüsusilə ən çoxla etlərdə var. Zink maddəsi edə biləcək zinkin tableti də var, var habı də var. O bir şəkildə ağın özümüzün cavımızda əskikliyi varisa gözəl bir şəkildə təcviz edəcəkdi. Bunun faydasıdır. Bu gün konumuzda saçdakı ağızlar zink maddəsi azlaştıracaktı. O siz araştırın. Əgər əsliqlik varisa sizə edə yox hesabları almaq üçün bu maddələri ki ya bu ya vaxta fazl da etməkdən bu dediyim e, dediyim yemiqlərki sizə e, fazlama star dezinç üçün bu şəkildə gözəl bir şəkildə səhət mücəllətmiş, aynən zamanda da saçın rənginə gəncəşdirə vəz olmaqın. İnşallah edə bilə fayda bulun. Millətlərimizə basit biliklərdən çox təşəkkür ediram dinləməğınız üçün. Evet değerli izleyicilerimiz Doktor da aynı zamanda teşekkür ederiz saç beyaz üzerine konuştu. Aslında bu çok yaşlılarımız yanında ya da yaşlı demeyeyim de da çok insanlar yanında çünkü artık gençlerde de saç saçlar beyaz oluyor. Ama Allah'a bin şükür benim saçımda beyaz yoktu. Hüseyin'de var ne yazık ki. Tamam, ben de boyatım olmaz. <gülüyor> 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 Tabii ki her zaman diyerek saçtan ne vardı. 18 yaşındaydı. da olduğu için saçı beyaz oldu. Doğru. Ama insanın göğlü her zaman genç olsun, ruhu genç olsun. <laughs> Ciddi. Bu güzeliydi. <laughs> Çünkü çok insanımız vardı yaşlı da, ama ruhu gençti. Vardı tam tersi de. Gençti, sen o dünyanın başı, Hı -hı. başına yıkılıp her Aynı. şey.